Hallmark Entertainment takdimidir. Ted Danson, Gulliver'in Seyahati filminde. İkinci hisse. Filmde çekilmişler. Mary Steenburgen, James Fox, Geraldine Chaplin, Graham Groudon, Sir John Gielgud, Robert Hardy, Isabel Huppert, Shashi Kapoor, Edward Peterbridge, Kristin Scott Thomas, Ömer Şerif ve Richard Wilson. Bestekar Trevor Jones, senaryo müellifi Simon Moore, Jonathan Swift'in romanı esasında. Rejissör Charles Sturridge. Çok sağ olun. Təsəvvür edə bilməzsiniz ki, öz ölçümdə insanları görməyimə necə şadım. Mən də sizi görməyimə şad oldum, sir. Nəzakətsiz sualıma görə üzr istəyirəm. Ancaq biz ardayıq. Biz uçan adı olan Laputadayıq. Mən uçurdum. Yerdən minlərlə fut hündürlükdə uçurdum. Bəs bu uçan ada çox böyük idi? Çox böyük idi. Təxminən eni yarım mil olardı. Ancaq göydə bulud kimi süzürdü. Çox mükəmməl idi. Və orada insanlar yaşayırdı. Kainatın 700 mükəmməl ağlı. Yaşam tərzi çox kasıb idi. Ada sanki iri bir gəmiyə bənziyirdi. Və adamlar kayuta bənzər evlərdə yaşayırdılar. Üzr istəyirəm. Cənablar? Cənablar kainatın seyrinə dalıblar. Onlarla söhbət eləmək istəyirsiniz? Hə. Bu dəqiqə, sir. Günəşin vəziyyəti barədə siz nə düşünürsünüz? Mən baxan zaman onun vəziyyəti normal idi. Bəs üstündəki ləkə necə? Ləkə? Yeryüzündəki yeni vulkanların, buludların inanılmaz dərəcədə çoxalmasına səbəb olur. Vulkan vəhşiləşən zaman ləkələr yayılmağa başlayıb və... Səbirsizliyimə görə üzr istəyirəm. Biz ardayıq. Bilirsiniz, əgər biz günəşə doğru gediriksə, o zaman qərbə üst tutmalıyıq. Siz belə düşünürsünüz? Necə də mükəmməl teoriyadır. Yox, mən sadəcə... Necə də maraqlıdır. Siz onları düşündürmək üçün əla imkan yaratdı, sir. Gəlin sizin kayutanızı göstərim. Dünyanın axırına kimi biraz istirahat edin. Hə, yəqin ki. Dünyanın axırı? Siz dünyanın axırına kimi dediniz? Tom, bura gəl. Tom, gəl yeməyini ye. Yeməyini yeməmiş masadan qalxmaq yoxdur. Sən onun nə iş gördüyünü görmüsən? Tom? Tom? Mən onunla danışaram. Mən sənə Dr. Bates-lə bu cür danışmağı və mənə qulaq asmamağı icazə verməyəcəm. Qayış edirəm, çıx və yeməyini ye. Tərbiyəsizliyi eləmə. Qulaq as. Mən bir daha təkrarlamayacağım. Bilirəm, sən özünü niyə belə aparırsan. Lakin bununla heç bir şey dəyişməyəcək. Atanın danışdığı əhvalatlar uydurmadı. O bunu sənin başını qatmaq üçün fikirləşib. O xəstədir. Buna görə də gələ bilmir. Mən heç nə eləyə bilmərəm.
Sənin susqunluğun ona yardım eləməyəcək. Bəs onlar nə yeyirlər? Yəqin ki, bulutların arasında göbələk yeyirlər. Öz cahilliyinizə gülməyin. Xahiş edirəm. Laputanın alimləri mükəmməl düşüncələrlə o qədər məşğuldurlar ki, əkib becərməyə vaxtları qalmır. Onlar səyahət edirlər və aşağıdan öz rüsumlarını alaraq səyahətlərinə davam edirlər. Ada şəhərə yaxud kəndə inərək dayanırlar və vedrələrini yerə atırlar. Yerli əhali isə oranı yemək və su ilə doldururlar. Siz burada yatacaqsınız, ser. Axı burada nə masa, nə də ki, çarpayı var. İndi isə biz sizin ölçünüzü götürüb kostüm sipariş edəcəyik, ser. Kostüm? Dünyanın axırı üçün. Bizim dərzilərə indiyə kimi məlum olmayan bir texnika ilə mənim əynimə kostüm tikməyə başladılar. Onlar hər bir dəqiqliklə mənim əllərimin ölçüsünü, dabanlarımın ölçüsünü, kipriklərimin və hətta kölgəmin ölçüsünü götürdülər. Və bu da nəticə. Salam, ümid edirəm ki, rahatsız. Mən sizə kəndə gördüm və əmr elədim ki, sizi adı alsınlar. Təşəkkür edirəm. Mən Şəhzadə Muna deyəm. Özür istəyirəm, Əla Həzrət. Yox. Məni belə çağırmayın. Məni heç kim belə çağırmır. Amma bilir ki, mən avam və qorxaq adamlardan biriyəm. Əminəm ki, bu belə deyil. Mən isə buna əminəm. Mənə Ərəcanın oğlu olduğum üçün hörmət edirlər. Sizin atanızla rəsmi görüş ala bilərəm. Mən öz evimə getməyi çox istərdim. İndi o düşüncələrinə qapılaraq körfəzdədir. Lakin o sizinlə günün yarısından sonra görüşəcək. Bugün çıxışım var, ona görə də hazırlaşmalıyım. Onu bu vəziyyətdə görmənizi məsləhət bilmirəm. Sizin görüşünüz ona daha da pis təsir edəcək. Siz hər gün belə deyirsiniz. Çünki onun tutmaları günü gündən daha da irəliləyir. Bilirəm nə düşünürsən. Elə bilirsən ki, mən səni onun yanına qəsdən buraxmıram. Yox. Belədir, Mari. Mən Lumiel'in yaxşılığını istəyirəm və onu hospitala aparan zaman özümü günahkar hiss elədim. Bəlkə mən tələsdim, yaxud bu mənə əl verir. Bəlkə də mən qorxuram, bəlkə də məni seçməyin üçün illərlə dənizdə üzməliydim. Lakin mən onun qırılmış ağlını görəndə öz qorxaqlığıma şükür oxuyuram və özümü daha da müdrik sanıram. Mən onu görə bilmirəmsə, o zaman ona məktub yazacağım. Siz mənim məktublarımı ona aparacaqsınız? Əlbəttə, Marin, əlbəttə. Salma cavab ver. Sən onun sağaldığına inanırsan? Hə, əlbəttə. Bəs siz? Mən hə demək istərdim. Rada sizi çağırır. Nədir, niyə? Təşəkkür edirəm, mən özüm bilirəm. Buna heç bir gərək yoxdur. Əla Həzrət, mən səyahətçiyəm. Özür istəyirəm, Əla Həzrət. Əla Həzrət, mən İngiltərəyə qayıtmaq istəyirəm. İngiltərəyə? Siz bu yer bu arada eşitmisiniz? Orada rahatçılıq var. Əla Həzrət, İngiltərə mənim vətənimdir. Yox, musiqi. Yaşam musiqisi. And içirəm ki, heç nə eşitmirəm. O zaman eşitməniz üçün sizin qulağınızı kökləməliyəm. Mən belə şərəfə layiq deyiləm. Düşünürəm ki, layiqsiz. Mane olduğum üçün üzr istəyirəm. Lakin mən evimə getmək istəyirəm.
Bəlkə İngiltərənin yolunu kimsə bilir. Ora çox kiçik adadır, lakin dünyada nüfuzu çox böyükdür. Akademiyadan soruşun, onlar hər şeyi bilirlər. Vacib şeyləri bilirlər. Ondan da üstün olan şeyləri. Bəs akademiyanı necə tapacağım? Siz onun qırıntılarının içində axtarın. Minlərlə hissədən ibarət olan qırıntıdan mən günəşin və ulduzların vəziyyətlərini müşahidə etdim. Və əminliklə deyə bilərəm ki, Odlu kometa səhərin açılmağına 4 dəqiqə qalmış günəşlə toqquşacaq. Aman tanrım. Bu fenomen hadisə sizin bura gəlişinizlə üst-üstə düşür. Adınız nə oldu? Gulliver, Allah həzrət. Bu inanılmaz toqquşmanın adını Gulliver qoyacağım. Siz çox xeyirxahsınız. Sənə xəyanət elədiyimi bilirəm. Gərək səni hospitala qoymazdım. Lakin inandırıram ki, bu mənim üçün çox ağır oldu. Mən sənin sağalmağın üçün bu addım attım. Ən dərin arzularımdan biri odur ki, bizim yanımıza qayıdıb və bizimlə birgə yaşayasan. Səni yenidən itirmək demək olar ki, dözülməzdi. Əgər məni görmək istəmirsənsə, heç olmasa yaz. Az da olsa yaz. Mən həmişə səni sevəcəm. Dünyanın axırına necə hazırlıq görmək lazımdır? Raca bunun üçün xüsusi musiqi simfoniyası təşkil eləmişdi. Lakin boynuma alım ki, bu musiqi mənim dərrakəm üçün çox mürəkkəbidir. Elə bilirdim ki, siz konsertdə çıxış edəcəksiniz. Məni qovdular. Mənim alətim təmiz çalmırdı. İntellekt hər şey demək deyil. Aqlayam, Əla Həzrət. Burada hər şey deməkdir. Xoşbəxtlikdən sabah dünyanın axırıdır. Dünyanın axırı. Həmən gecə mən yata bilmədim. Mən rahatçılıq və sakitçiliyi arzulayırdım. Nəhayət ki, yatdım. Səhər durdum və yerimdən qaçaraq İlluminatora yaxınlaşdım. Buludlar üzür, günəş parlayır, dünya dağılmır. Sizin sevincinizə şərik olmaq istərdim, lakin mən ölümə hazırlaşırdım. Ada nəhəng maqnitlə idarə olunurdu. Xüsusi hərəkətlə onu qaldırıb endirirdilər. Yeganə xətası onda idi ki, maqnit hərəkət edən zaman kompas da onunla bərabər hərəkət edirdi. Və Laputiyalılar harada olduqlarını belə bilmirdilər. Biz hara uçuruq? Növbəti vergi yığacağımız punkt İmperatriça Munodinin, yəni mənim anamın məkanıdır. Lakin biz ora çatanda bizi başqa sual gözləyir. Siz qorxursunuz, Əla Həzrət? Bilirəm ki, xoşa gəlməzlik olacaq. Anamla atam hər dəfə mübahisə edirlər. O yersəvən qadındır. Atam isə göylərdə uçmaq üstün tutur. Onlar çoxdan ayrı-ayrı yaşayırlar. Çox uğursuz uşaqlığım olub. Üzr istəyirəm. Əla Həzrət, nə baş verir? Bax, elə bundan qorxurdum. Anam vergi verməkdən imtina edir. Gedəyin. Ata! Əgər o müharibə istəyirsə, onu dalacaq. Mən özümün möhtəşəm intellektimi işə salacam. Anam müharibə istəmir. Sadəcə olaraq o yeməklərin hamısını verməyin əleyhinədir. Əlbəttə, mən heç nə başa düşə bilmirəm. Biz onun məkanının üzərində duraraq, torpağa yağış düşməyə qoymayacağıq. Və bununla da bütün məhsul məhv olacaq. Mən çox dərrakəliyəm. Onun məkanında çay var, ata. Bax, bunu bilirdim.
Raja və oğlu planlarını müzakirə eləyənə qədər ada artıq məkana inməyə başlamışdı. Görəsən, ağılsız ərim indi nə fikirləşib? Tapdın! Biz ora bomba atarıq. Anama? Arvadınıza? Bombalar atın! Bomba? Ela! Bu oyunu da oynayarıq. O əmr elədi ki, ev qədər ucalan nəhəng maqnit düzəltsinlər və 12 ata qoşulmuş bir arabanın içinə qoysunlar. Maqniti adaya yaxınlaşana qədər yuxarı qaldırdılar. Atlar maqniti apardıqca belə vəziyyət alınırdı. Ata! Düzdür, mən heç nə anlamasam da, biz qəribə bir uçaq altında sürətli yerə enirik. Çoxdan bu giş papağı takırsan? Bəlkə gec deyilkən uçaq gedək. Öz qayıtına gel. Ben navigasiya haqqında kitabını oxu. Deyəsən, nahar vaxtıdır. Nahar? İngil bir şeylər olsun. Əla həzrət, ada dağılır. Nəsə bir iş görmək lazımdır. Tələsməyinizə bir səbəb görmürəm. Al, həzrət, nə eləyək? Mən hamıdan axmaq olduğum üçün bilmirəm. Haqlısız, yenə soruşuram, nə eləyək? Əgər avvam olmasaydım, maqniti çevirməyə məsləhət görərdim. Mükəmməl, siz dahisiz. Doğrudan? Maqniti çevirin! Çevirin maqniti! Əvvəlcə ada silkələndi, əsdi, titrədi. Sonra birdən maqnit sahəsi onu sürətlə yuxarı atdı. Biz yenidən qalxırıq. Bu da mənim sözlərimin sübutudur. Tələsmək lazım deyil. Səbirli ol və problem öz həllini tapacaq. Maraqlıdır. Özünüzü necə hiss eləyirsiniz? Leksiyalarınızda iştirak etmədiyim üçün mən özürlə hesab edin. Mary necədir? O yanıma nə vaxt gələcək? Ona biraz vaxt verin, Lumiel. O çox qorxub. Hətta mənə məktub belə yazmayıb? Əmin deyiləm. Düzünə qalsa o, sizin bu vəziyyətinizdən çox ehtiyat edir. Mən mütləq onu görməliyəm. Əminəm ki, ona hər şeyi başa salandan sonra o məni anlayacaq. Onu yola gətirmək üçün əlimdən gələnə sirgəməyəcəm. Lakin siz bir şey nəzərinizdən qaçırmayın ki, qonaqlarınızı qarşılamaq üçün hələ çox tezdir. Nə bugün, nə sabah, nə də ki biri gün. Sizin sağalmağınız hələ çox vaxt tələb edir. Sabahınız xeyir. Sabahınız xeyir. Bugün oğlumun məktubunu sizin çantanızla birgə göndəriblər. Təşəkkür edirəm. O necədir?
Onu deyə bilərəm ki, sizin oğlunuz imtihanlardan kəsildiyi üçün əbələ hesab olunur. Əla, demək hələ ümid yeri var. Siz böyük, intellektə malik insansınız? Qorxuram ki, yox. Çox gözəl. Sizin həyat yoldaşınızla müqayisədə mənim intellekt səviyyəm çox aşağıdır. O əbləhdir. Mükəmməl intellektə sahib olan bir əbləh. Gül üçün intellekt nəyə lazım? Əgər həyat yoldaşıma qalarsa, güllər belə olmazdı. O, onları ölçülərini, həcmini və kütləsini ölçmək üçün məhv edərdi. Yayı burada keçirin. Evlilik boyunca intellekti olmayan kişi üçün çox darıxmışam. Böyük məmnuniyyətlə qalardım. Ancaq mən evimin yolunu öyrənmək üçün akademiyanı tapmalıyam. Akademiyanı? Siz onun barəsində bilirsiniz? O, yaxşı olardı ki, onu heç tikməyərdilər. İş burasındadır ki, mənim ərim kainatın bütün ağıllarını həmin akademiyaya yığıb. Burada nə pis iş var ki? Onlar bütün dünyanı məhv elədilər. Vətənimin sərhəddindən o tərəfdə ancaq səhralıqdır. Niyə? Çünki akademiyada fikirləşirlər ki, yeni dünyanı qurmaq üçün gərək köhnə dünyanı məhv eləyəsən. Mən akademiyaya yollandım. Oranın əsas qapısının yerində daşdan kəsilmiş kiçik və dəhşətli bir yırtıq var idi. Mən ora getdim. Haradakı təbii elmlərlə məşğul olan professorlar əyləşmişlər. İlk öncə dillər məktəbinə daxil oldum. Buyurun, buyurun, əyləşin. Zəhmət olmasa. Deməli belə, badamcıq vəzlərinin korroziyası və ondan necə qorunmaq barəsində danışaq. Mən bir sual tapmışam. Hər kəs özü ilə danışmaq istədiyi əşyanı hərləyəcək və göstərmək şərti ilə onları izah edəcək. Bununla nəsən nə ola bilər ki? Məsələn, bu iki fermer qoyunun satış qiymətini müzakirə edirlər. Yox, onlar bəlkə də havanın müzakirəsinə aparırlar. Yox, yox, fermerin biri o birisindən sürüsünün onun sahəsində otlamağını xahiş edir. Fermer hisslənir. Yox, əksinə o çox şad oldu. Hə, o çox sevinir. Deyəsən, o toy eləmək istəyir. Hə, deyəsən, belədir. Üzr istəyirəm, sir. Mən İngiltərənin yolunu bilən bir adam axtarıram. Mən hökmən evimdə olmalıyam. Əgər sualınız varsa, cavablar otağına keçin. Mən qabağında bir iki xəbərçi, ittihamçı və prokuror olan səyahət otağının yanından keçərək sual otağını axtarırdım. Bir buna baxın. Sanki günahsız bir uşağın babasına yazdığı məktuba bənziyir. Bizim qardaşımız olan Tomu tük basıb. Burada nə var ki? Bir hərfin yerini dəyişdirin. Özünüzü gözləyin. Müharibə bizim sahəmizə keçir. Onların hamısı dəl olmuşdular. Öz fikirlərinə daldıqlarından real həyatı unutmuşdular. Bağışlayın. Bura cavab otağıdır. Nəhayət, gəlib çıxdınız. Buyurun. Bunları ora qoyun. Özür istəyirəm, siz nə edirsiniz? Sizcə bu nə ola bilər? Xiyardan günəşin şualarını çıxardıram. Bir 8 il müddətə bütün problemlər öz həllini tapacaq. Xahiş edirəm, mənim köməkçim olasınız. Belə daha maraqlı olacaq. Mən hörümçəklər kimi tavadan başlayaraq ev tikmək istəyən insanlara rast gəldim. Cami kimi böyük otaqlarda olarkən donuzları sahaya şumlamaq üçün qozalar əhdiklərini gördüm. Minlərlə professorlar insaniyyətin problemlərini həll eləmək üçün tər tökürdülər. Lakin bir problem belə öz həllini tapmırdı və bütün ölkə xarabalıq içində idi.
cavablar otağı. Bura cavablar otağıdır. Yalvarıram, evimin yolunu göstərin. Sən evinin yolunu bilirsən, ancaq heç vaxt oranı tapa bilməyəcəksən. Çünki qəlbinin dərinliyində sən bunu istəmirsən. Yox! Bu doğru deyil. Tutun onu! Bırax onu, bırax! Eyb etməz, o nə elədiyini bilmir. Yox, yox! Aşağı, aşağı! Daha sonra mən səyahət zamanı qarşıma çıxmayan bir səhralığa gəldim. Sən dəlisən. Bilirəm. Yalnız dəlilər akademiyanı piyada və silahsız tərk edə bilər. Strulbrukların əlinə keçsəydin, çoxdan ölmüşdün. Strulbruklar kimdir? Onlar quyularda, vulkanların altında yaşayırlar. Onlar hər yerdə, bizim ayağımızın altında yaşayırlar. Onlar həzz alaraq qurbanlarına işkəncə verib öldürürlər. Onların əlinə düşməkdənsə, özünün boğazını kəsmək daha yaxşı olardı. Hə, çox sağ olun. Yadımda saxlayacağım. Mən Lord Gladdoptrinəm. Adım Lemuel Gulliverdi. Mən İngiltərəyə gedən yolu tapmaq istəyirəm. Yəqin ki, siz İngiltərə barəsində eşitmisiniz. Əlbəttə eşitmişəm. Bir az olar ki, Vulcano Britain'da yerləşən Maldonado'dan gəlirəm. Orada Holland kəmisi dayanıb. O bir neçə gündən sonra Portsmouth'a gedəcək. Portsmouth'a? Evə. Səni limana apararam. Təşəkkür edirəm. Lakin bugünlük qonağım olmalısan. Hə. Çox sağ olun. Bəxtin onda gətirdi ki, səni Strulbrooklardan tez tapmışam. Sizə şam gətirmişəm. Hərəkətlərinizə baxmayaraq, mən həkimlərin bu cür davranışını dəstəkləmirəm. Lakin buradakı həkimlər məndən daha nüfuzlu olduqları üçün əlimdən başqa iş gəlmir. Onlar sizin bir həftə tənha qalmanızı tələb eləyirlər. Bir həftə? Mən bir həftə burada qala bilmərəm. İnanın mənə, sizə buradan xilas etmək üçün əlimdən gələni eləyirəm. Mənim sağalmağıma yardım edin. Əlbəttə, yardım edəcəm. Alın, için bunu. Bu sizi sakitləşdirəcək və yatızdıracaq. Ürəyiniz nə vaxt istəsə içə bilərsiniz. Mənə kağız və mürəkkəb gətirin. Başıma gələn hadisələri bir-bir hamısını yazacağım. Necə də gözəl fikirdir. Lakin sizin cəzanız buna imkan vermir. Sizə təbaşir gətirəcəm və siz günləri saya bilərsiniz. Xahiş edirəm bunun için. İçin. Sağlığınıza. Siz tənha yaşayırsınız? Demək olar ki, hə. Mən tarixçiyəm. Və fikirlərimi cəmləmək üçün tənha qalmalıyam. Tarixçi. Mən həmişə tarixi müdürlüyün açarı kimi görmüşəm. Böyük məmnuniyyətlə kitabxananıza baxmaq istərdim. Kitabxana? Mənə kitab lazım deyil. Mən tarixi demək olar ki, mənbəyindən öyrənirəm. Sizcə bu mümkündür? Əziz dost, siz yorulmuşsunuz. Siz demək olar ki, taqətdən düşmüşsünüz. Bir qədəh də için. Çox-çox üzr istəyirəm, amma mən həqiqətən də çox yorulmuşam. Biraz istirahat edə bilərəm. Əlbəttə. Özünüzlə şərab da götürün.
O sizin yuxunuzu daha şirin edəcək. Düşünürəm ki, tufan olacaq. Siz tufanda necə yatdınız, sir? Gördüyünüz kimi yatmışam. Ağanız hardadır? İstirahət eləyir, sir. O ancaq gecələr işləyir. Şam yeməyində görə bilərsiniz. Təşəkkür edirəm. Siz məni limana aparmağa söz vermişdiniz. Doğrudan? Hə, əlbəttə. Təəssüf ki, bu mümkün olmayacaq. Bu gecəki tufan mənim çəpərimi yerlə yeksan eləyib. Bu atlarımın hamısı qaçıbdı. Amma qulluqçularım onları tapacaq. Çox uzağa qaça bilməzlər. Narahat olmayın. Biz limana sabah gedərik. Mən yenə də atana məktub yazıram. Əgər istəsən, bir iki cümlə sən də artıra bilərsən. Bəlkə sən onun ürəyini riqqətə gətirə bildin. Çünki mən bacarmıram. Öz susqunluğun haqqında ona yaza bilərsən. Əminəm ki, sənin bu hərəkətində o öz tərsliyini görəcək. Mənim haqsız olduğumu da yaza bilərsən. Nə ürəyin istəsə yaza bilərsən. Yaz, əzizim. Onun qayıtmağını istəyirəm. Qonaqpərvərliyiniz üçün sizə təşəkkür edirəm. Sir, lakin bir şey bilmək istərdim. Biz limana nə vaxt gedəcəyik? Qulluqçularım atları axtarırlar. Narahat olmayın. Biz sabah hökmən gedəcəyik. Deyin görüm. Biz limana nə vaxt gedəcəyik? Qulluqçularım atları axtarırlar. Narahat olmayın. Biz sabah hökmən gedəcəyik. Bu barədə mən dünən də soruşmuşdum. Dünən siz buraya yeni gəlmişdiniz. Hər gün biz şam eləyirik. Və hər gün də mən sizə eyni sualı verirəm. Biz limana nə vaxt gedəcəyik? Qulluqçularım atları axtarırlar. Narahat olmayın. Biz sabah hökmən gedəcəyik. Şərabda keyləşdirici var idi. Buna görə də heç nə yadımda qalmırdı. Həmin baş verənləri görmək üçün onu içmədim. Sən yatırsan? Əla. Dur, gedək mənimlə. Mən həyat və ölüm arasında durmuşam. Gəlin. Bütün ruhları bura çağırıram. Alın, bu da həyat. Ulu İskəndər. Ulu döyüşçü. İnsanların hökmüdarı. Bu da qan. Bu da həyat. Mən səni dəvət edirəm.
Məni kim və nə üçün dəvət edib? Axı mən Dari ilə vuruşuram. Məni kim çağırıb? Mən çağırmışam ulu döyüşçü. Çağırmağımın məqsədi isə az da olsa sənin möhtəşəm döyüşlərindən məlumat almaqdır. Məsələn, bizim alimlər belə güman eləyirlər ki, sən zəhərdən ölmüşsən. Yox, mən şərabın verdiyi qızdırmadan ölmüşəm. Şərab hanı? Mənə şərab verin. Bu dəqiqə. Möhtəşəm Makedoniyalı İskəndər, mən heyranlıqla onun gücünün mükəmməlliyindən, ağlından və fərasətindən danışdığı əhvalatı dinləyirdim. Sonda isə o içkinin təsirindən uçunu itirərək özündən getdi. Növbəti gecələrdə mən ulu tarixi şəxsiyyətlərin necə canlandıqlarının şahid oldum. Mən tarix boyunca necə yaramazların hakimiyyətə, dövlətə qulluğuna mat qalmışdım. Onların bu vəzifədə çalışmaqları tarixdə neçə-neçə inqilaba səbəb olmuşdu. Seyirbazın belə asanlıqla tarixi şəxsiyyətləri çağırdığını gördükdə mən azad olmağın yolunu tapmışdım. Gəlin, ruhlar. Gəlin. Bu da həyat. Həyat. Michelangelo, Mark Antonio, Leonardo, sizi səsləyirəm. Evrika! Haa! Tapdım! Həllini tapdım! Mən həllini tapdım. Onlar bura necə gəldilər? Heç bir fikrim yoxdur, sir. Biabırçılıqdır. Bilir, suları geri qaytarmaq necə çətindir? Sokrat, əgər insanlar öldüklərindən sonra yaşayırlarsa, Mark Antoni, möhtəşəm döyüşçü. Kleopatra, geri qayıt, yalvarıram sənə. Bu kimdir? Sezarlardan biri. Tək tənha qalmaqdan təngə gəldiyim üçün bunları dəvət elədim. Bugündən etibarən gördüyünüz sahələr mənə və mənim orduma aiddir. Dünən mən səni geri göndərmişdim. Bugün sən ölü olmalısan. İrəli! Nə baxsa bitəcək? Bu nədir belə? Mən deməyə çətinlik çəkirəm, sir. Siz acıqlanacaqsınız. Kimi çağırmışsan? Kimi? Mən Hannibaldan Alp dağlarındakı macaranı soruşmaq istəyirdim. Yetər. Rədd ol buradan, rədd ol. Qapılar bağlıdır. Mən oradan nəfəsim kəsilənə qədər qaçmağa başladım. Yorğunluqdan öləcəyimi güman edirdim. Nə qədər vaxt itirdiyimi belə bilmirdim. Görəsən, gəmi limanında gəmiyə yetişməyə bacaracaqmı? Ümumiyyətlə, liman var idi, yoxsa bunların hamısı uydurmadı? Buyurun. Hərəkətlərimə görə üzr istəyirəm. Anam məktubu götürməyinizi xahiş eləyir.
Yaxşı xəbərlər var. Həkimləri sizi kameraya göndərməyə inandırmağı bacardım. Lakin mənim də sizin sağlamlığınızda aktiv iştirak etməyimi tələb edirlər. Bütün kitabları təzədən yazmışam. Çox gözəl. Burada mənim hərəkətlərimin hamısı qeyd olunub. Və özümü niyə belə apardığım da həmçinin. Görürəm ki, dərmanınızı içmirsiniz. Mən sizə yenisini, daha güclüsünü verəcəm. Yazıları başqa həkimlərə də göstərin. Əlbəttə. Bu dəqiqə bütün buradakı cızmaqaraları silib təmizləyərsən. Oldu, sir. Tom, sən nə inirsən? Onları gizlədir, onları gizlədir. Nəyi gizlədir? Yazdığım məktubları. Sən bizim torpaqları çorlamaq niyyətindəsən? Mənzərədən haz ala bilərsən, çünki birazdan sən bunları görməyəcəksən. İndi sən ölməz Struz qruplarının əsirisən. Yox, yalvarıram. Mən limana getməliyəm. Bu evimə qayıtmaq üçün axırıncı şansımdır. Xahiş eləyirəm, xahiş eləyirəm. Siz yanılırsınız, mən İngiltərədənəm. İngiltərəyə gedən gəmiyə minmək istəyirdim. Mən torpağı çorlamıram, buraxın məni, xahiş eləyirəm. Ölümsüzlüyə susuyanlar, bura sürünün. Yox, yox, mən istəmirəm. Ölümsüzlük keşişçisinin qabağında diz çək. Mənə nə hədiyə gətirmisən, görmürəm. Qorxuram ki, heç nə. Heç nə? Sən mənim yanıma əli boş gəlmisən? Sənin edamını bir neçə il fikirləşməli olacam. Aparın onu. Yox, bir şey var. Sənin xoşuna gələcək. Nəhəng arının neştəri. Arının neştəri? Nəhəng arının neştəri. Min ildən bəri ilk dəfədir belə şey görürəm. Mari, səni burada görəcəyimi düşünmürdüm. Niyə gəlməyin barədə xəbər eləməmsən? İndi münasib vaxt deyil. O özünü necə hiss eləyir? Elə. Həmişə kimi. Siz ona məktubları çatdırdınız? Əlbəttə, o məktubunu mənim yanımda oxudu. Sənin məktubların ona məlhəm kimidir. Onları gün ərzində 2 ya 3 dəfə oxuyur. Mari, mən bilirəm, oturub evdə gözləmək sən üçün çox çətindir. Lakin sən həkimlərə etibar etməlisən. Yalancı. Mən səni yaxşı başa düşürəm və yaxşı olan eləmək istəyirəm. Xeyr, başa düşmürsüz. Sənin məktublarına daha da mənfi təsir göstərə bilər. Mən onu evə aparıram.
Bu kadar da sanış olmayacak. Resmi razılık olmadan eve gidebilmez. O zaman resmi razılık elde etmek istiyorum. Yaxşı. Ben sağlam adamı burada saklamak niyetinde değilim. Ben bütün hekimlerle danışacağım. Sabah dinlem olacak. Gelersiz. Neyse problem olacağına inanmıram. İnsanın arzusu ölüme galip gelmektir. Ölümsüzlük nedir? Heç vaxt ölmemek, heç vaxt. Təsavvür edirsiniz, adi adamlar gül kimidirlər. Çiçek açırlar ve sonra yavaş yavaş solurlar. Ölümsüzlük. Ölümsüzlük dünyasına hoş gelmişsin. Bu ebedi hayat bulağıdır. Bu sudan iç ve sen hiç vaxt ölümden korkmayacaksan. Hiç vaxt. Ben eve gitmeliyim. Limanda gemi gözlüyor. O bir neçə dəqiqədən sonra üzüb gedəcək. Bir neçə dəqiqə? Dəqiqə nədir? Sən belə cüzi şeyləri fikirləşmə. Mənə bütün insanların arzusu olan ölümsüzlük təklif elədilər. Ölüm qorxusundan azad olaraq mən həyatın gerçəkliklərini anlayacaqdım. Mən müdrik və varlı ola bilərdim. Dünyanın kitablarını oxuya bilərdim. Kainatın bütün sirlərinə bələd olardım. Respublikalıların və kralların çiçəklənməsini və suqotunu görmək imkanım olardı. Və müdriklüyüm sayəsində hər kəsə məsləhət belə verərdim. Mən hər şeyi bacarardım. Bu həqiqətdir. Mən də oradaydım və hər şeyi öz gözlərimlə gördüm. Stralburglar. Doğrudan? Deməli, mən dəli deyiləm? Yox. Mən içəndən sonra göyün üzündə kralı morjun tərkində getdiyini seyr edirdim. Bu nedir belə? Nə qəbul eləyirsən? Bilmirəm. Hansısa dərmandır. Bəs sən özün həkimsən. Nəyə görə bilmədiyin dərmanı qəbul eləyirsən? Onun nə olduğunu bilirəm. Laudanium. İç. Ölümsüzlüyü hiss elə. Əllərin niyə əsir? Ona nə olub? Heç nə. Burada nə baş verir? Suyu içsən, təbiətə qalib gələcəksən. Ulduzlardan da çox ömrün olacaq. Sən məni görmürsən, hə? Mən sağam. Su mənə həyat verir. Sən körsən. Sizin hamınız körsüz. Yox, bəziləri hərəkətləri və konturları seçə bilir. Əsas odur ki, biz heç vaxt ölməyəcəyik. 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 Budur əsas olan. Biz ölümü aldadacağıq. Yox. Yox. Mən külək kimi qaçırdım. Dənizə və limana yetişməyimə çox az qalmışdı. Mən sahilə tərəf qaçdım və özümü suya atdım. Hə, mən evə tərəf üzdüm. Nəhayət ki, evə gelirdim. İngiltərəyə. İndi, bu qədər uğursuzluqdan sonra hər şey yaxşı olacaq. Həmin gecə yemək yiyə bilmədim. Məri, mənə dərman ver. Yox, yox. Mənə dərman ver, Məri. Özümü çox pis hiss eləyirəm. Ağzımda dilimin şişdiyini hiss eləyirəm. Və əllərimi tərpədə bilmirəm. Hamı eyni simptomdan əziyyət çəkirdi. Bəlkə mən özümlə borta xəstəlik gətirmişəm. Bir həftədən sonra bütün gəmi heyəti xəstələndi.
Özümü çok pis hiss eliyirdim. Ancak ben ölmek istemirdim. Ölmek istemirdim. Bircə indi bu kadar azabdan sonra ölmek istemirdim. Eyni zaman hem isti hem de ki soyuq idi. Gəmi heyətindən yalnız iki nəfər sağ qaldı. Meyidləri bastırmağa belə insanların gücləri qalmamışdı. Onları gəmidən bir-bir suya atırdılar. Hər kəs öz işini atmışdı və gəmini dalğalar ağuşuna alaraq yuxarı aşağı atırdı. Mənə dərman ver. Sən sağalmağa doğru gedirsən. Beləliklə biz ümumi olaraq 30-a yaxın adam itirdik. Məcburiyyət qarşısında qalaraq limanda saxlayıb yeni heyət yığmağa başladıq. Lakin onlar əclaf çıxdılar. Gəmi tərpənən kimi onlar gəmini ələ keçirdilər. Məni və iki dənizçini anbara salıb ağzımızı bağladılar. Onlar bizi öldürəcəkdilər. Lakin bilinmirdi ki, nə vaxt. Həmən gecə mən qaçdım. Suya baş vurub üzməyə başladım. Üzdüm, gücüm yetənə qədər üzdüm. Sonra isə uşumu itirdim. Gözlərimi açanda isə sahildə olduğumu gördüm. Özünü necə hiss edirsən? Hələ ki buradayam. Narahat olma. Lemuel, mənimlə açıq danış. Biz dəyişmişik. Əgər məni sevmirsənsə, bunu açıq denən. Başa düşməyə çalışacağım. Bu başlanğıcdı. Dinləməyə hazırlaşmaq lazımdır. Özünü itirmə. Hər şeyi olduğu kimi danış. Denən ki, fantaziyalarıma güc gələ bilmədiyim üçün özümü belə aparırdım. Amma indi özümü yaxşı hiss eləyirəm. Mən eşidirsən? Buyurun, qarşılayın. Heyvanlar. Qadınlar və cənablar, bugün qarşınızda ən qeyri-adi xəstəmizi görəcəksiniz. Bu qədər insan nəyə lazım idi axı? Niyə təəccüblənirsiniz? Bunlar hospitalın işçiləri və tibb universitetinin tələbələridir. Axı, siz dinləməli publika qarşısında olacağını deməmişdiniz. Mari, bir tək sənin adına görə mən bütöv hospitalın qanunu dəyişə bilmərəm. Mən öz hücrəmə qayıtmaq istəyirəm. Hər tərəf yağlarda qaynayır.
Adın nədir? Nə? Adınızı deyin, zəhmət olmasa. Lemuel Gulliver. Ayağa qalxın, zəhmət olmasa. Doktor Bey, sizin vəziyyətinizlə bağlı məlumat verəcək. Olar bir söz deyim. Buyurun. Mənim ərim burada olmalı deyil. O çox ağıllı, oxumuş insan olmaqla yanaşı, həmçinin də doktor və gəmi loğmanıdır. 8 il bundan qaba onun gəmisi qəzaya uğradı və gəmi heyətindən yalnız o sağ qaldı. Bu qəza onu qeyri-adi kontinentə atdı. O acılıqdan ölməmək üçün dəniz suyu içirdi və bununla yanaşı onda halüsinasiyalar baş qaldırdı. Tənhalıq ucbatından o, özünə həm söhbət uydururdu. Hər birimiz tənha qalsaydıq, bizim də başımıza belə işlər gələ bilərdi. O çox xəstə adamdı. Lakin buna baxmayaraq, xeyirxah səmimi biridir. Buna görə də o, öz ailəsi ilə evində qalmalıdır. Bağışla, mən səni incitmək istəmirdim. Əgər sən sehirbazsansa, və ümid eləyirəm ki, sən sehirbazsan, bildirmək istəyirəm ki, mən yalqız qalmış İngiltərəliyəm. Mən itkin yazıq bəndəyəm və sənin tərkində yaxın kəndlərin birinə getmək istəyərdim. Yox, dayan. Xahiş eləyirəm, dayan. Qarşınızda son dərəcə qeyri-adi bir xəstə var. Hansı ki, onun müşahidəsi mənim üzərimə düşüb. Bu səbəbə əsasən mənim öz şəxsi fikirlərim var. Amma mən xəstəyə bu fikirlə bağlı müraciət eləyərək başa salmasını istərdim. Buyurun. Əminəm ki, onun dedikləri ibrətamiz olacaq. Nəyi gözləyirsiniz? Bu günə nə var? Nəhənglər? Uçan adalar? Mən danışmaq istəmirəm. Niyə? Yəqin ki, sizin Platonla, yaxud da Aristotellə maraqlı söhbətləriniz də olub. Buyurun, bölüşün, zəhmət olmasa. Heç nə deməyəcəksiniz? Yaxşı, onu kameraya gir aparın. Mən saman yemirəm. Üzr istəyirəm. Mən saman yemirəm. Yox, çox sağ ol. Sizdə süd var? İnək südü. Deməli, burada yatacağım. Amma vəhşilərlə qalmaqdansa, bura məsləhətlidir. Bəra!
Mən burada yata bilmərəm. Onlar mənə hücum edirlər. Və fünətli yerdir. Bəs birdən gecə bu... Bu... Yahu. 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 İnsan. İnsan. Mən insanım. İnsan. Ha. İnsan. De görün. Bəs siz hansı məxluqlarsınız? Siz atsınız? Quim. Quim? Quim. Quim. Sağ olun, sağ olun, yeter. Danışan atlar deyirsiniz, ev tikirlər, süt sağırlar, heyvan bəsləyirlər. Sakin. Bura teatr tamaşası yox, tibbi dinləmədi. Bu əhvalata, hər biriniz güləcəksiniz. Ancaq mühakimədən öncə yaxşı-yaxşı dinləmənizi istərdim. Ağıl xatirinə, bura yığılanların hamısından xahiş edirəm ki, fikriniz məndə olsun. Ağıl xatirinə boynuz alın ki, atlar danışmır. Onlar danışırdılar. Bir neçə həftə mən huyumların dillərini öyrənməyə səy göstərirdim. Mən çox pis şagird idim. Məni tapıb xilas eləyən xanım isə əksinə bizim dilimizi məndən tez öyrənirdi. O mənim və yaxud başqasının gördüyü ən mükəmməl varlıqlardan biridir. Onlarda günah, anlaşılmazlıq kimi şeylər olmur. Hər şey ağıl gücü ilə həll olunur. Sadəcə ağılla. Quyunmin sözünün mənası təbiətin tacı deməkdir. Siz burada leksiya söyləmirsiniz. Siz burada müayinədəsiniz. Xahiş edirəm, əyləşin. Onların ilk baxışdan qeyri-adi bir adətləri var. Əgər iki quyumlar görüşürlərsə, onda onlar bir-iki dəqiqə susduqdan sonra danışmalıdırlar. Və bundan sonra başa düşdüm ki, sözlərlə ehtiyatlı davranmaq lazımdır. Mən xanıma bizim cəmiyyətimizi anlatmağa cəhd göstərirdim. Məsələn, mənim xəstələri müalicə eləyən həkim olduğumu, lakin o, mən dediyim xəstəliklərə başa düşmürdü. Çünki onların cəmiyyətində xəstəlik deyilən bir şey yoxdur. Hətta insan bədənindəki bütün xəstəlikləri sadalamağı belə çətinlik çəkirdim. Biz özümüzə ziyan şeyləri eləməyə çox sevirik. Ac olmayanda yiyirik, susuzluqdan yanmayanda içirik. Söhbət əsnalarında hər zaman xanım çox həyəcanlı olurdu. Çünki eşitdiklərinə inanmaq belə istəmirdi. Və yalanın nə olduğunu ona başa salan zaman, o təəccüb içində qalırdı. Və o deyirdi ki, nitq bizə bir-birimizə anlamaq üçün, informasiya qəbul eləmək üçün verilib. Və əgər kimsə olmayan şeyi danışırsa, yəni yalanı, o zaman hədəfə çatmaq çətin olur. Söhbəti nəyə gətirirsiniz? Heç nəyə, sər. Mən yalanın nə olduğunu başa sala bilmirdim. O insanların əla qələmə verdiyi və praktikalarında tez-tez işlədikləri yalanın səbəbini anlaya bilmirdi. Böyük çətinliklə mən ona müharibənin, hökumətin, səlahiyyətinin nə olduğunu başa sala bildim. Qanun, cəza, bunların heç biri onların dilində yoxdur. Mənim ölkəmdəki atlar buradakı Yeo kimidirlər. Onlar yalnız iş gücə baxırlar. Çınqıllı yollarla getmələri üçün onların ayaqlarını nallayırıq. Bellərində oturmaq üçün yəhər taxırıq. Yahu! Onların başqa çarələri yoxdur. Atları əsasən körpə vaxtlarından bəzəməyə başlayırlar. Dayçaları artıq 2 yaşından əhəlləşdirməyə başlayırlar. Əgər sözə qulaq asmırlarsa, o zaman onları qamçılayırlar. Ya da ki, mahmızlayırlar. Biz onları sahəni kötanlamaq üçün arabaya bağlayırıq.
Varlı xanımlar onlarla gəzintiyə çıxırlar və hərdən bir əyləncə məqsədi ilə onları hətta yarışdırırıq da. Və nəhayət qocalanda onları öldürüb, dərilərini soyub, ətini isə itlərə yedizdiririk. Nə olsun? Bununla nə demək istəyirsiniz, sir? O demək istəyir ki, atların cəmiyyəti bizim cəmiyyətdən daha üstündür. Siz belə düşünürsünüz, sir? Mən düşünmürəm, mən buna əminəm. Ya, onlarda isə əksinə heç bir ləyaqət yoxdur. Qıymların dilində vəhşi sözü yoxdur. Onlarda yalnız yehu sözü kifayət eləyər. Bizdə isə belə sözlər çoxdur. Xoşbəxtlikdən, qıymlar mən və vəhşi yehularla olan oxşarlığı seçmirdilər. Lakin bir səhərə qədər. Yahu! Yahu! Yox, yox. Yox, mən Yahu deyiləm. Bu mənim paltarımdır. Bizim ölkədə hamı paltar geyinir. Bununla biz bədənimizin bəzi hissələrini örtürük. Niyə? Utancılığa görə. Yoxsa kişilər və qadınlar hər zaman lüt gəzərlər. Yoxsa biz... Biz sekslə məşğul olmaqdan dəli olardıq. Yahu! Yox, yox, yox. Biz sivil həyat tərzi keçiririk. Onlardan fərqli olaraq biz paltar geyinirik. Əgər sən varlısansa, o zaman geydiyin libas bahalı parçadan, məsələn, ipəkdən yaxud batistdən olmalıdır. Hansının ki, qulluqçular hər zaman təmizləməlidirlər. Və hər dəfə yeni don olmalıdırlar. Çünki qadınlar iki dəfə eyni donu geyirlərsə, bu bağışlanmaz səhv ola bilər. Amma mən don geyinmirəm, çünki kişiyəm. Kişilər isə don geyinmirlər. Mən bəlkə mövzunu dəyişək və başqa şeylərdən danışaq. Demək istəyirsiniz ki, sizin at rəfiqəniz geyimdə bir məna görmürdü? Bəli. Və siz? Bunu necə anlayaq? Nəyə görə Allahın yaratdığını gizlətməliyik? Ona görə ki, hər bir xristiyan bilir ki, bu bir abırçılıqdır. Yəni, əgər buradakı xanımlar və cənablar əyinlərini soyunlarlarsa, o zaman biabr olarlar, yahulara dönəcəklər. Bir neçə qoyunlular sizinlə razılaşardılar, sir. Onlar məni yahuların sırasında ən mədəni sivil insanlara aid edirlər. Xanımdan xahiş elədim ki, bir-iki gün onlarla mənim hərəkətlərimi müşahidə eləsin və sonra o bizim necə başqa-başqa dünyalara aid olduğumuza şahid olacaq. Birinci gün, başçı. Hər qrupda başçı Yahu var idi. Yahular bütün təşkilata zid gələrək öz rəhbərlərini seçərdilər. Əgər biz aramızda ən ağlısını seçirdiksə, Yahular əksinə ən qəddarını və vəhşilərini seçirlər. Sonra rəhbər özünə oxşar favoritini seçir. Onun səlahiyyəti isə rəhbərin ayağını və arxasını yalamaq və rəhbərin komasına qadın yahu yatırməkdən ibarət olur. Bununla nə demək istəyirsiniz? O, ondan da betər yahu tapılana qədər favoritliyə eləyəcək. Sonra isə onu qovacaqlar. Və bütün yahular birləşəcək, onu ayağından başına kimi nəcislə batıracaqlar. Sonuncu dəfə xəbərdarlıq edirəm. İkinci gün, aqressiya. Vəhşi yahular səbəbsiz olaraq dalaşırlar. Biz isə üzürlü səbəblərə görə özümüzdən gücsüz rəqiblərlə onların torpaqlarını almaqdan ötəri dalaşırıq. Üçüncü gün, cütləşmə. Qorxuram ki, onların hərəkəti ilə sizi təəccübləndirim. Lakin sizdən artıq dərəcədə xahiş eləyirəm ki, mənimlə bərabər onların bu hərəkətlərinin incəliyini bölüşəsiniz. Mən çoxdan nəzərə almışdım ki, bunların kürən saçlı erkəkləri və dişiləri sekslə daha müptəla olurlar. Ona görə də ehtiyatlı olmağa çalışırdım. Qızmar gün idi və elə bildim ki, yahular meşəyə gediblər. Və sərinləmək üçün çayda biraz çimməyə qərar verdim.
zorlanmaq qorxusundan əvvəl isə məni başqa yahuların dişi kimi tanımasından ehtiyat eləyirdim. Artıq təbiətimi gizlədə bilmirdim. Əsl vəhşi kişi budur. Göldə özümün sudakı şəklimi görən anda nifrət hissindən qaçmaq istədim. Bu uydurmalar məni təngə gətirdi. Artıq qərar verməyin vaxtıdır. Növbəti gün isə nəfsimə tab gətirə bilmədim. Xanım məni dənizin lap kənarına, indiyə qədər görmədiyim bir yerə gətirdi. Yahular orada daşları gildən təmizləyirdilər. Onun sözlərinə görə, yahular bu daşlardan ləzzət alırdılar və səbəbini soruşdu. Mənim ölkəmdə bunlara almaz deyilir. Onlar nə üçündür? Düzəyə çözüm də bilmirəm. Adətən insanlar parlaq şeylərə çox sevirlər. Bahalıdırlar? Yox, bahalı deyirlər. Yalançı. Mən necə də yalançıyam. Həmin gecə mən külüngü götürdüm. Sahilə gedərək qazmağa başladım. Və bütün gecəni almaz axtarışımda oldum. Bilirsiniz, mən niyə arvadımı ataraq dənizə çıxdım? Bilirsiniz? Çünki bir həkim kimi az pul qazanırdım. Mən gəmi heyətindən borc almağa məcbur qalardım. Və indi bu qəribə ölkədə mən var dövləti əlimdə tutmuşdum. Artıq işləmək məcburiyyətində deyildim. Mən varlıyam. Varlıyam. Artıq istədiyim hər şeyi ala bilərəm. Lakin mən nə istəyirdim? Səyahətimin ilk günlərindən evə qayıtmaq arzusunda olmuşam. Öz yatağımda arvadımın yanında yuxudan oyanmaq, öz evimdə olmaq arzusundaydım. Mən Məriyə hər şeyi vermək üçün varlı olmuşdum. Lakin mən gedə bilmirdim. İndi ürəyim istəyən şeyləri almaq iqtidarında olanda, mən başa düşdüm ki, buradan heç yana getmək istəmirəm. Quyumların içərisində yaşamaq, arvadımın yanında yaşamaqdan daha yaxşı idi. Mən özümün insanlardan kənarda yaşamaqla günahsız olmağımı hiss elədim. Burada paxıllıq eləməyə, yaltaqlıq eləməyə, pislik eləməyə, oğurluğa, yaxud da ki, yalan danışmağa heç bir səbəb yox idi. Əgər mən buradan getsəm, o zaman hökmən bədnam olacaqdım. Bu mənim möhtəşəm evim. Bu mənim gözəl libasım. Bu isə mənim geyindirməyə cəhd eləyən qulluqçularım. Mənim ovum, mənim balıq ovum. Mənim köhnə şərabım. Mən heç vaxt ora qayıtmayacağım. Mən quyum olacağım. Həmin gecə mən bu uzun illərdən fərqli olaraq çox rahat yatdım. Hətta yahuların mənim paltarımı oğurladıqlarını belə hiss eləmədim. Və demək olar ki, heç nə də eşitmədim. Yahular hiddətlənmişdilər. Onlar çürümüş almalarla dolu olan təknəni tapıb oradakı mayeni içib və qarşılarına çıxan hər şeyi dağıtmaqla məşğul idilər. Flaş, flaşımı qaytar. Qoyunların şurası tez bir zamanda qərar verdilər. Mən həmişəlik olaraq getməli idim. Və hələlik buradaykən özüm kimiləri ilə yaşamalı idim.
Nə qədər vaxtım qalıb? Ay, bədirlənə nə qədər? Xanımım! Deməli, bu da son. Deməli, mən də bu yahulardanam. Hə? Bunlar kimi heyvanam. Mən günlərlə işləməyə başladım. Getməkdirsə, o zaman bunu tez bir zamanda eləmək lazımdır. Mən balaca bir qayıq düzəltdim və getmək vaxtım çatanda onun içinə biraz azıqa toplamağa başladım və getmək vaxtım gözlədim. Biz insanlar sözləri sevirik. Biz sözlərdən o qədər istifadə eləyirik ki, axırda onların mənası öz-özünə yox olub çıxıb gedir. Lakin onu deyim ki, getmək ərəfəsində mənim ürəyim parça-parça olurdu. Hələ özümü heç vaxt belə tənha və gücsüz hiss eləməmişdim. Sən yahudan çox qıyımsən. Üzüb gedən zaman quyumların arxamca sahildən mənə səslədiklərini eşitdim. Mən çönüb baxmadım. Bu səs mənim yaddaşımda ömürlük həkk olacaq. Torpaq gözdən itən zaman mən öz azıqələrimin hamısını suya atdım. Artıq evə getmək istəmirdim. Artıq insanlarla yaşamaq belə istəmirdim. Bir neçə saatdan sonra mənim qayığımın üzərini kölgə bastı və mən ölümün ardımca gəldiyini anladım. Rahat buraxın məni, rahat buraxın! Rədd olun burdan! Yol boyunca mən nə kayutdan çıxdım, nə də ki, bir nəfərlə kəlmə kəsdim. Mən ölməmək üçün yeyirdim və əlimi nəyəsə vuran zaman tez yunurdum. Sonda mən İngiltərəyə gəldim. Doğrudan da çox qeyri-adi bir əhvalatdır. Üstə gəl doktor Beytsin əl yazmaları. Mən hələ belə şeylər eşitməmişdim. Mənim ərim qayıdanda, o çox narahat idi. Və o bütün bu fantaziyalarına inanırdı. Lakin indi o hər şeyi danışdı. O sizə başa saldı. Lemuel dəli deyil, inanın. Mən onu evə aparmaq istəyirəm. Bilirəm ki, o da bunu istəyir. Siz deyirsiniz ki, sizin əriniz dəli deyil. Deməli, bütün bu uydurmalara inanırsınız? Mən onun əziyyət çəkdiyinə inanıram. Siz ona inanırsınız? Bu ki, hadisə oldu. Ona qulaq assaq, o bizə çox şeyləri öyrədə bilərdi. Mən sual verirəm, siz ona inanırsınız ya yox? Bu zalda onun kimə zərəri dəyib? Siz soruşursunuz ki, ona inanıram? Bu da mənim cavabım. Mən ona inanıram. İnanıram ki, Lemuel yaxşı adamdır.
ləyaqətli adamdır. Və səyahət onu daha da yaxşı insan elədi. Bu cəzaya layiq olan onun cinayətindən danışın. Onun əhvalatının yalan ya da doğru olmasının nə fərqi var? O dünyanı görmək və onun əhəmiyyətini anlatmaq üçün çox, həddindən çox yanıb yaxılırdı. İndi isə o yanğı gedib. Və ola bilsin ki, artıq olub. Ancaq bu o demək deyil ki, biz onu mühakimə eləməliyik. Axı biz kimik? Biz kimik ki, ona inanmırıq? Və burada tutub saxlayırıq. Siz öz suallarınızı verirsiniz. İndi isə mənim sizə sualım var. Bu zalda onun kimə zərəri dəyib? O özünə də zərər verir, bizə də. Bir xristiyan kimi onu yaxşılığı üçün burada saxlamalıyıq. Sizin onu burada saxlamaq istəyiniz heç də xristiyanlıq demək deyil. Siz nə cürətlə, nə cürətlə məni mühakimə edirsiniz? O xəstədir və burada izolyasiyada olmalıdır. O dəlidir. İnsanlığa şər atmaqla, biabırçılığı və ədəbsizliyi qarışdırmaqla, yalanla və hiləgərliklə məşğuldur. Onun ürəyi insan irqinə qarşı hiddətlidir. Beyni isə tövlü obraz ilə doludur. Biz oturub bizim təbiətimizi necə çirkləndirmələ məşğul olan birinə qulaq asmalıyıq? Mən onu gördüyüm kimi danışıram. Necə də əminlik, necə də ədəbsizlik, insanlara onların kim olduqlarını demək və öyrətmək. Siz ya yalancısınız, ya da ki dəli. Siz kimsiniz? Cənablar! Cənablar, bura həbsxana yox, hospitaldır. Bizim məqsədimiz insanları müayinə etməkdir, mühakimə yox. Lemuel Gulliver, siz beyin pozğunluğundan əziyyət çəkirsiniz. Bu səyahət sizin beyninizdə baş verirdi. Və biz bunu boynunuza almağınızı xahiş eləyirdik. Nə vaxt boynunuza alsanız, o zaman da gedəcəksiniz. Hə, nə deyə bilərsiniz? Mən gedə biləcəm. Əlbəttə. Sən boynunu almalısan. Bütün sizə dediklərim həqiqətən də başıma gəlib. İnanın mənə. Axı, niyə tərbiyəsizlik edirsiniz? Sizin sözlərinizə əsasən, siz heç kimin görmədiyi fantastik ölkələrdə olmuşsunuz. Və sübutunuz var? Var idi, ancaq... Amma sübut yoxdur. Mənim söhbətlərim sizi qan eləmir? Yox, yox, qan eləmir. Sizi dinləməyə bir ildən sonra yenə baxacaq. Mühafizə, onu kameraya aparın. Yox, qulaq asın. Mən düzünü deyirəm. Niyə heç kim mənə inanmır? Bu uşaq kimdir? Thomas, burada nə inirsən? Annanın yanına gedə oğlan. Elə bildim ki, o qaçıb, lakin o bağçada ot yermiş. Bugün səhər tapmışam.
O gündən bəri doktor Beytsə rast gəlmədim. Eşitdiyimə görə xaricə gedibdi. Lakin nə dərəcədə düzgün olduğunu bilmirdim. Ev hələ ki ona məxsusdur. Amma o bir daha geri dönmədi. İlk müvacibimə özümə bir neçə at aldım. Onlar məni pis başa düşmürdülər. Və mən hər gün onlarla söhbət edirdim. Demək olar ki, təxminən bir aydan sonra mən öz əksimə güzgüdə baxa bildim. Ailəm məni tələsdirmirdi və özümə gəlmək üçün vaxt verirdilər. Və nəhayət mən oğlum Tomasa əsl atalıq eləməyə və həyat yoldaşıma əsl ər olmağı bacardım. Mary, mən ona həyatımı və azadlığımı borçluyam. Mən yenə də yahuların bütün günahlarına vərdiş elədim. Tək lovğalıqdan başqa, ona tab gətirə bilmirdim. Artıq kim olduğumu bilirəm. Ömrümün 8 ilini itirməyimə baxmayaraq, gözəl anlarım da az olmadı. Mən möcüzələr gördüm, yeniliklər kəşf elədim. Bütün bunların hamısını yaşadım. Nə vaxt gecə olur və siz gözlərinizi yumub yatanda, mən artıq sizin yuxularınızın hamısına bələd oluram. Mən oradaydım. Mən dənizdə çox dolaşmışdım. Mən oradaydım. Və mən qayıtdım. Geri qayıtdım. Film Kəpəz televiziyasının dublyaj studiyasında səsləndirilib. Filmi səsləndirdilər Vüsal Balayev, Günay Nürəddin qızı, Hikmət Zamanlı və Respublika əməkdar artisti Novruz Cəfərov. Dublyajın səs rejissoru Zamiq İmanov.